Hər kəs salam uşaqlar, bu gün sizlərlə belə bir video ilə qarşınızdayam, belə bir oyunla qarşınızdayam. Oyunun adını açıqlamada qoyacağam, yazıb baxarsınız. Deməli, birinci gecə bacısı deyir ki, yatma zamanı, çocuk da deyir ki, öyle mi düşünüyorsun? Çocuk başımıza oyun açacaq da neysə bir sözlə. Aha başladıq indi, belə bir uşaq var, belə domba göz var, qırmızı göz. Domba göz, qırmızı göz. Yox, ay. Hə də. Vay. Bir daha kazandırdı. Bomba göz, kırmızı göz. Neyse sen gel otur burada. Ne deyir? Buzdolabından biberon al. Abla mama yemeklere koyup vermişsen. Hanı, hadi buzdolabı. Buzdolabını axtarıram yuxarıda. Hanı bibi, deyə burada. Deyirəm hanı bibi. Aparaq veri uşağa, tıxsın. Hı, nə oldu? Pef. Bu nə da? Səhər yemək yeyəndən sonra belə eləyirsən indi. İşimiz var da. Eh. Hə, neyniyim, nə deyir bu? Bibi altı şişirmə madem bozulduk, hardadır ki alt değiştirmə masası? Deyəcə bura. Qəşəng yer tapdım sənin üçün. Özüm ölüm zor yerdir bax. Otursan mən sənin boyda olsaydı fırlanardım üçün qəşəng. Aha fır fır fırla deyirsən. Sağ ol deyirəm, sağ ol. Azarft eləmə, qatıqlama. Azarft eləydim ha, oy, ay belə. Gedmədi. Niyə getmir ya bundan? Toxuyu qalıb yenə. Beləcə tılıqladın, qanı nəqlədi. Vıcı vıcı. Otur burada. Tərpənmə. Şu anı. Sən burada nə gəzirsən? Balaca ayaqlarının sifətinə baxayım. Yapışdırdım sifətivə. Balaca ayaqlarına hara gedimsən? Hə. Gözümdən o fırladıb belə şey eləməyi yoxlayacağam. Hadi nə. Elə bilmirəm, Aa, elədim deyəsən. Ya eləmədim. Bebeği al. Bebeği yatağa götür. Bebeği uyut, bebeği yatağa götür. Bebeği yatağa götürəndən sonra uyudum da dal. Masal kitabını bul və otur. Deyə burada. Oturaq görək. Bu nə dombalım? Aha oxumağa başlayaq. Hadi deyəsən oxuma. Deməli bir dənə kişi nə idi? La pişiyi var idi. Bir dənə də uşaq var idi. Deməli o pişik uşağı əlindən tutur harasa aparır. Sonra da bu uşaq dəli olub pişiyin dalınca qaçıb vurur bunu. Sonra bu qədər. Yat. Bu niyə bura gəlir? Qorxudur uşaq mənə. Hə. Neyse, neynim çık ve kapıyı kapat. Ebeveynleri bekle. Kanepede TV izle. Oo. Qəşəng oturacaq özümüz üçün TV izləyəcəyik burada. Toster 4000 nə? 4000 nə toster ha? Cüzdü ki bu. Aa, nə istəyirsən? Aa, nə oldu? Nə oldu? Gözü gəlin, diyon. Qaça otur atdan, otura gəlin. Hardasan? Nə oldu? Buramı bağlamışdım. Buranı da bağlamışdım. Tıqada uçaq yoxdur. Hardadır uşaq? Uşaqda qorxmağa başlayıram, Allaha and olsun. Burada nə gəlsin, hə? Burada nə gəlsin? Burada nə gəzsən? Tutub çırpınım sən divara, ağzım da girir ağzıma bax. Dombacız. Hadi bu. A kəllə zad atır bu. Kəllə zad atır. Attım bu arada, göydə tutdum. Ey. Neni bebeği yatağına götür. Hı. Ne diyor? Abi niye o sakatlanmır? Gözünüzü. Valla. Tapıya tumanı bax. Dole. O nə səs idi? Qapını kim açdı? Çıxıram ha, yat. Bə! Qorxmadı. Nəsə uşaqlar bu yatıb. Hə, uşaqlar yatıb bu, day doğrudan çıxaq. Ay ay ay, uşaqlar doğrudan yatıb. Bu evdə ruh var, nə var? Uşağı dəli eləyib ruh. Mənə də eləyəcək axırda. Deyir ruh. Gördünüz kedini. Deyir ki ruh, neçənci ruhdur? Üçüncü ruhu topladım. Ruhlar doludur evdə. Yükleniyor. Yükleniyor dedi və ikinci gecə başladı uşaqlar. Neynim? Buzdolabından uşağın ki. Neyse buzdolabında bir bölümünü alaq uşağı sonra axtararıq. Ne olur e? Biberon hanı? Ay kaka, məsələn səndə biberon bu. Hardan tapın bizə biberonu? Ay bla. Gəl də bura. Neyse. Gəlmir. Beşi burada deyəm. Onun arkasında gizlənmisən. Sigaret çəkirsən. O değil burada. O ne yaxşı açıldı oğlu. Sən özüm ölüm, sən cinsən. Bu sifətim mənə tanış gəldi, tanıdıq gəldi. Vaqif, anam bacısına nə deyirlər? Hə, Vaqif, ey baby. Hə, Vaqif. Ha, dayan. Aha, qaldır. Ay bala, onu bağlama, bunu at içinə o. Ay, блин. Azar. Ay, cəhənnəm olayı. Burada da ruh var. Ultra düşük kilidi açıldı. Ultra düşük kilidi. Uy bля. Ha, bunda oynam vardı mən. Yekə baş. Baxıram ha, birdən o yan bu yan, baş bədəninə ağırlıq eləyir alışan. Birdən o yan bu yan eləyib yerə düşərsən, qaçarsan, eləyərsən, vuraram səni. Eşitdin? Tumağı götürüm, tez gələrəm. Oy. Boy. Tuman da əl qol açıb şey. Çabır. Qoy gəl də bura. Dedim birdən onun üçün toz soğuran deyil, zibil qabı deyil, toz soğurandır. Perfect Gökmen Bey. Gəl bura. Qaqa bəlkə gələsən. Gəl. Oh! Bu demək istəyirdin, yaxşı ki bu ayna sınmadı. O nə yaxşı oldu. Kimə desəm tumanın əlində qalmışam, inanmaz değil mi? Bıdı bıdı bıdı. Ağıllı baladı, hə? Dedim, ay oy qorxuram ha. Bu nə bax? Oy bля! Oy bля! Qoqa məzələsən? O nə gözlər idi? Domba göz. Yekə baş deməsəm domba gözdüm. Boynu yox. Baş getər buradan görsən. O nə gözlər idi? Ay heyvan. Allaha and olsun ürəyim düşdü. Heç gözləmirdim də o səhnə. Ay qaqa. A keçmək mümkün deyil qaqa, keçə bilməzsən sən. Ha nəysə. Bebeği yatağa götür. Səndəki rahatlıq məndə olaydı. Pampers taxıb yatardım. Uşaqlar kimi belə, balacalar kimi. Mənə baxardılar belə. Masa kitabı ya. Bu nə oğlum, nə tez dəyişir. Dünən pişik şəkli var idi, bugün dovşan şəkli var. Ha nəysə. Hə, o keçən bölümdə pişik yox ay. Ay belə. Qızı əsəbləşdirən pişik getdi. Qızı əsəbləşdirdi də pişik. Qulaq assan mənə, balaca. Qızı əsəbləşdirdi pişik. Sonra qız o qədər dəli oldu ki, pişik qolladı. İndi özünə təzə şeydir, nə, dovşan tapıb. Gəl əməli başda oxuyaq. Tavşan ziyarətə gəldiyində prens oyun zamanı dedi. Amma böyük kırmızı gözləri onu korkuttu. Böyük kırmızı gözləri. Bu balaca poxtu mənə qorxutub böyük kırmızı gözləri ilə. Və qalmaq istəmədi. Harda? Hə, oyun zamanı qalmaq istəmədi. Hızlıca çıxışa doğru minik tavşan zıpladı. Prens həmən arkasından koştu və onu durdurun deyə bağırdı. Sonra yürüdü. Ay bля! Ay zibil, ay bля. Xoddan alama pişik telefon. Onsuz da ən az xoddadır. Ya yarısındadır xodun. Aldım. Ya da verəmi. Ya da verəm uşaqlar. Öləcəm bu gün qoxuda. Yaxşı da. Bebeğe doğru perişi qoy. Nədə burada dovşan qoyuram sənin üçün. Allah. Tərbiyəsiz. Dovşandır da. Ay neysə. O mənim. Sen istemiyorsun onu. Allah. Heh. Gülməyi. Masa kitabında tutduğun yerə. Bura qoymuşdum mən. Necə düşdü yerə? Ay Allah. O ürəyim düşür qaqa. Baxıram ha, heç nə eləmə. Diyan. Karanlık koridorda onu kovaladı. Hop hop hop. Amansız boş bir kaçış. Ha bak. Karanlık koridorda onu kovaladı. Hop hop hop. Amansız boş bir kaçış. Hop hop hop. Oxumuşdum da, niyə dəzdən oxudum ki? Sarayın içində dönə dönə bir görünüb bir kayboldu. Hop hop hop. Bunu oxuyurum. Yaxşıyır. Prens onu yakalayamadı. Yüreği öfkeyle doldu. Tavşan kapıdan dışarı çıktı ve yolda gözden kayboldu. Prens bağırdı. Yeni arkadaşlara ihtiyacım var. Daha çok. Şimdi başka arkadaşlara şimdi. Ben getireceğim. Ben getireceğim sana, merak etme. Dedi sevgi dolu şəfaqətli annesi. Görsənə, anon sənə yaxşı davranır. Qədrini bil də. Mən bu evdə nə olsa baxacağam. O səslə bu. Let me get. Belə yenə reklam. Telefonumu 66 voltla zaryadka qoysam nə olar? Partlıyor. Nə bilim, bilmirəm. Hər kəsə salam. Arkadaşlar, neyinirsiniz? Yaxşısınız, salamatlıdır. Mikrofon soxmuşam ağzımın içinə. Neyse, qırağa çəkirəm indi mikrofon. Bu arada yorumlarınızı necə oynayıram, yaxşı oynayıram, pis oynayıram haqqında bildirərsiniz. Ay, ürəyim düşür. Allaha and olsun, bir şey olan kimi ürəyim düşür odaya geç görüm nə olur. Aa. Bu sifariş eləmişdi ki. Aa! Abi nədir? Necə düşdü oradan? Ay, belə qaranlıq otaqda da oturmuşam, ürəyim düşür. O nə səs gəlir? Bu yerdən gəlir. Nə oldu? Qapı niyə açılmır? Ha, gözə qutuyu yemək masasının üstünə qoy. Şimdi bu yadı gözümdən. Mən qulağın qırağını cırıb. Heyvan. Aha. Sonunda telefon neydi o? Telefon. Televizyon izlemek için biraz huzur. Hayır, özüm ölüm. Geçen ne izliyor telefon? Telefon nədir? Televizyon. Pısımıllı. Ay bля, ay bля. Qoqa bu nədir? Nə yaşayırıq biz? Neyse uşaqlar, 3-cü gecədə başladıq. Yatdıq, durduq, reklam da zad da gəldi deyə şey elədim. A, kanapədə TV izləyə, mən hara gedirəm? Ay bля. Ay! Ay bля. Ürəyim düşdü qaqa. Ağlama la. Qorxdum dəli, bu nə başdı? Mən eləmişəm də elə. Oo. Peynirli bir tosta nə dersin? Ha, özümü zor derim. Qutusunu cırıb atmışam bura. Həm pəltənəmim. Görürsən oradan gələr bu. Gəlmədi. Tost. Aa, başladıq tost eləməyə uşaqlar. Bu da ağzını açın bağlayayım şey olmasın. Aralı qalmışdı. Aha tost, peynirli bir tost. Ne çörəyi qoy arasına. Ha, neyniyim? Neyse. Qələbəsadan qoy. Kalabasadan qoyaq. Kalabasana qatdım pomidoru da. Təzədən bundan qoyaq. Təzədən bundan qoyaq. Aa, kalbasa düşdü yerə. Qoyaq. Bir də də bundan. Uf, özümün zor yeməyi oldu. O əzildi təki da yandı. Ha. Partı. Ay. Çıx otaqdan. Çıx otaqdan. Otaqdan çıx. Elə gedirəm mən. Bebeği besləyəndə də koyufdasan. Bu nə? Salam aleyküm. Bizi də işləmiş. Bebeği beslə senin canavar. Dur. Of. Mən də qoydu, bu nə qoydu? Bebeği izlənə də kilitli də. Oy şükür, oy Allah. Şükür, şükür, şükür. Hardadır ki bebek? Bebek yoxdur. Dal. Bismillah. Ayıp da, ayıp da. Heh. Aa! Ağlayacağım indi uşaqlar, ağlayacağım indi. Qapını bağlayın üzümə. Baxıram güzgüdə solmuş üzümə. Deməm lan. Oradadır. Uşaqlaşmaz nədir ala? Ulaşılmaz bir durumda. Uşaqlaşma. Yox, Osmanlı dövləti. Buradan gedə bilərəm də, mən bilən ora. Buradan gedə bilmərəm. Necə olur o? Oynamışam. Qaranlıq otaqda da oturmuşam. Allah and olsun, bir dəqiqə qaranlıq otaqdayam. Elə bilirəm ki, o yaşananda elə bir burada yaşananda. Onun üçün belə şey eləyirəm. 2050 idi Allah. Təcavüz eləyib adam burada. Hanı? Şükür. Ona görə elə bilirəm ki, o şeylər mən otağımda burada baş verib. Bulamada gəldim. Ay Allah! Qaqa mən geyirəm. Sən niyə bağlısan ha işte? Asansörü çalıştır da çalıştırıram da. Yox, çağır, ay bilə. Hani bilməm. Başına geyirəm. Ay gözlə bir dəqiqə, bu yekə başını şey eləyim. Qorxuram mən belə olanda. Özü belə eləyim, qorxmayacam. Aha. O indi belədir də. Abi nədir? Aa! Reklam müzik. Ay yox, bu öz şeylə moddur. Bu aşağı sürüşdü. Neyse. Başımı balacalaşdırdım, getdi güya ki, yəni şey. Şəş. Ay Allah, bu şeydə alt dəyişdi. Belə dünya dağılır, mən bu altını dəyişdirirəm. Ölüb gedəndə corub apardıysan tumavı. Ay, ay bля. Ay bля, ay bля. Zındır, rətdə buradan. Heyvan, ay bля, ay zındır. Böyle qaranlıq otaqda oturmuşam mən. Nə deyim, üst qatdakı acil durum. Cəhənnəm o buradan, balaca pox. Ay! Qurana and olsun, əlim ayağım əsdi də. Belə. Oh! Oy, belə ürəyim elə sancdı. Oy, belə. Oy, belə. İndi əlim ayağım əsir də, indi bumbuzam. Əlim ayağım tərləyib belə. İçim də ay belə, ay belə. Bəsdir dalala. Yazıqlar yığıb qabağına. Can dovşanım benim hocam. Əcəb ra, vapşey. Cici məsələ nədir? Bəsdir. O deyə belə uşaqsan. Bəbə sən otur bəbə yerində, eşitdim balaca pox belə. Gördüm gözümüzü elə dalan. Ay belə. Yaşı oxumuram, bura atlatsın. Geç. Oy belə, bu nə başda? Belə amı. Oy belə, ay belə. Ayda, ürəyim. Əmr edərsiniz balaca pox həzrətləri. Oy belə, hər yerim buz bağladı da. Qurana and olsun, hər yerim buz bağladı. Nəysə uşaqlar, öz-özdən müğayət olun, sağ olun, salamat qalın. Gələn videolarda görüşənədək mən oynaya bilməyəcəm də bunu.